Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi müğənni Rəhim Rəhimli gecə saatlarında vəfat edib. Axşam az xəbər verir ki, ifaçı ürək tutmadan dünyasını dəyişib. Təbibin istimaiyyətlə əlaqələr və tədbirlər şöbəsinin müdürü Zamirə Ədilova axşam azı açıqlamasında Rəhim Rəhimlinin ürək çatışmamazlığından vəfat etdiyini təsdiqləyib. Onun sözlərinə görə, təbibin tabiliyindəki Bakı şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasına 0130 radələrində Səbail rayonu Mərdanov qardaşları 3 ünvanında çağırış daxil olub. Həkimlərin bütün zəruri tibbi yardımlarına baxmayaraq ifaçının həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, Rəhim Rəhimli bugün saat 12-də Bülbülə qəbrəstanlığında dəfin olunacaq.